Ölkəmizdə işgüzar səfərdə olan Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto bir sıra görüşlər keçirdi. İlk görüş Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla baş tutdu. Nazirlər arasında iki tərəfli görüş keçirilir. Görüşdən sonra Azərbaycanın və Macaristanın Xarici İşlər Nazirlərinin birgə mətbuat konferansı keçiriləcək və mətbuat konferansında hər iki nazir jurnalistlərin suallarını cavablandıracaqlar. Mətbuat konferansından əvvəl ADA Universiteti ilə Macaristan Diplomatik Akademiyası arasında memorandum imzalandı. Yeni imkanlara dair. Daha sonra Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov giriş nitqi ilə çıxış etdi. Xalqlarımız arasında olan münasibətlərin çox dərin tarixi kökləri mövcuddur və hesab edirik ki, bu möhkəm zəmində formalaşmış münasibətlər sürətlə inkişaf edir. Biz böyük məmnunluq hissi ilə Azərbaycan-Macaristan münasibətlərinin qeyd olunduğu kimi müxtəlif sahələrdə inkişafını müşahidə edirik. Mətbuat konferansında çıxış edən Macaristan Xarici İşlər Nazirliyi rəhbəri Dağlıq Qarabağ məsələsinə də toxundu. Macaristan hökuməti Macaristan şirkətlərinin Dağlıq Qarabağ regionunda fəaliyyət göstərməsini dəstəkləyir. Bunun üçün maliyyə dəstəyi lazımdır ki, bu hökumət tərəfindən də bu dəstək verilir və təcrübə lazımdır ki, təcrübə bizdə mövcuddur və ondan istifadə etməyə böyük məmnunluqla şirkətlər hazırdır. Daha sonra Azərbaycan və Macaristan hökumətləri arasında iqtisadi əməkdaşlıq üzrə birgə komissiyanın iclası baş tutdu. Azərbaycanlı və Macaristanlı iş adamları ilə biznesmenlərlə görüş keçirilir və müxtəlif sahələrdə müzakirələr aparılır. Azərbaycanla Macaristan arasında investisiya əlaqələri çox genişdir. Həm neft-qaz sektoruna əhatə edir, həm qeyri-neft sahəsinə əhatə edir. Eyni zamanda qarşılıqlı olaraq şirkətlərimiz hər iki ölkədə fəaliyyət göstərir. Qarabağ ərazisi indən sonra əminamanlıq, sülh təcrübəsi yaşayacaqdır və uğurlu şəkildə təkrarən bərpa olacaqdır, rekonstruksiya olunacaqdır. Çünki bu ərazilərin bərpası, yenidən həyata qaytarılması gündəmdədir. Müzakirələr nazirlər arasında təkbətək görüşlə davam etdi. Daha sonra Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto Real TV-yə ekskluziv müsahibə verdi. Cənab Nazir, Azərbaycana xoş gəlmisiniz. Ölkəmizə səfərinizin məqsədi nədir və Azərbaycanla Macaristan arasında əlaqələri necə qiymətləndirirsiniz? Azərbaycanla əlaqələrimiz qarşılıqlı etimad və hörmətə əsaslanır. Heç vaxt bir-birimizin daxili məsələlərinə qarışmamışıq. Beynəlxalq təşkilatlar çərçivəsində həmişə bir-birimizə kömək etmişik və buna əsasən biz çox effektiv iqtisadi tərəfdaşlıq əlaqələri qurmuşuq. İndi isə Qarabağ məsələsi öz həllini tapmaqdadır. Siz həmin ərazilərdə yenidən qurma işləri planlaşdırırsınız. Biz Macaristan şirkətlərinin də bu prosesdə iştirakında çox maraqlıyıq. Tərəfinizdən siyasi dəstək almışıq. Prezidentin özü ilə də bu məsələni müzakirə etdik. O, Macaristan şirkətlərinin burada tikinti layihələrinə qatılmaq niyyətini müsbət qarşıladı. Özümlə 7 dəmir yol, avtomobil yolu tikintisi, səhiyyə, su, kənd təsərrüfatı şirkətindən nümayəndələr gətirmişəm. Həmin layihələr üzrə bu şirkətlər rəqabətli təkliflərlə xidmət göstərə, layihələrdə iştirak edə, Qarabağın yenidən qurmasına öz töhfələrini verə bilər. Bu, əlaqələrimizə yeni səviyyə qazandıracaq. Bu layihələr böyük investisiya tələb edir. Və əgər Macaristan şirkətləri layihələrdə iştirak edə bilərlərsə, bu onlar üçün böyük artım imkanı yaradacaq. Əlaqələrimizə gəlincə, aramızda heç bir siyasi mübahisə məsələsi, münaqişə yoxdur.
Bu, iqtisadi tərəfdaşlığımızın gələcəkdə də inkişafına zəmin yaradır.